Salam əziz şürencilər, hörmətli valideynlər. 3-cü sinif izənaşdığı açının riyaziyyat fəsayitindən olan izahlarımız davam edir. Artıq biz 1-ci e, bölməyə aid mövzularla tanış olduq və bu mövzulara aid tapşırıqlar yerinə yetirdik. Bu gün isə 2-ci e, bölmə, yəni 1-ci bölməyə aid kiçik summativ qiymətləndirmə, e, yəni bu e, qiymətləndirməyə düşən tapşırıqlarla tanış olarıq, testləri yerinə yetirmiş olarıq. İzən nəşriyyatı bu kitabları hazırlayacaq tam olaraq standart qaydalarda hazırlamışdır. Yəni e, günümüzün e, belə deyək də tələblərinə uyğun olaraq hazırlanmışdır. Mövzular və mövzular sonunda kiçik summativ qiymətləndirmə olur. Demək olar ki, bu kiçik summativlərin Çoxunu artıq dərsliklərdə, yəni müəllimlər öz şagirdləri ilə paylaşmış olurlar. Ona görə də siz bu kiçik summativ qiymətləndirmələrə hazır olarsınızsa, deməli summativ qiymətləndirmələrdən də çox gözəl qiymətlər ala bilərsiniz. Əlbəttə ki, bütün müəllimlər bundan istifadə etmir, istifadə edənlər də var, gələcəkdə. Yəni bu böyüməşəcək demək olar ki, hazır summativ qiymətləndirmələr demə müəllimlərin köməyinə yetdiy üçün burada da hazır summativ qiymətləndirmələr var. Tapşırıqlara keçməmişdən öncə sizdən bir istəyim olacaq, istəyim videolarımı bəyənməyiniz və kanala abunə olmağınızdır. Buna görə hər birinizə öz dərin təşəkkürümü və millətdamlığımı bildirirəm. Bir də məlumatı nəzərinizə çatdırım ki, artıq 3-cü siniflər üçün də hazır kurslarımız qeydiyyatı başlayıb. Əgər Qruplar açılarsa, yəni hazır qruplar olarsa, e, mən Mirzayev Rao e, tərəfindən hazırlıqlar keçiriləcək. Bilirəm, bir çoxunuz onlayn hazırlıqlardan biraz çəkinirsiniz, amma bildirim ship hazırlıqlar onlayn olsa da ən mükəmməl şəkildə keçirilir. Üz üzə hazırlıqdan qat-qat üstündə. Ən azından bir sınaq dərsinə iştirak etdikdən sonra qərarınızı verə bilərsiniz. Əlaqə nömrəsi aşağıda qeyd olunub 051 516 63 93 nömrəsi ilə əlaqə saxlayıb daha ətraflı tanış ola bilərsiniz qaydalarla və şərtlərlə. Tapşırıq çalışma birdən başlayır görə birdənə yazın. Yazın ki, aşağıdakı verilən model modellərin ifadə etdiyi ədədləri yazın. Biz ədədlərin yazılış qaydaları haqqında danışmışdıq. İki ədədlərin üçü, üçcür yazılış qaydası var. Birinci söz, ikinci rəqəm, üçüncü də açıq şəkildə yazılışıdır. Biz verilən ədədi yazarkən və oxuyarkən nə edirdik? Əlbəttə, oxunuş zamanı hər bir mərtəbədə duran rəqəmin qiymətini, mərtəbə qiymətini səsləndiririk və onun sayını göstərən, yəni mərtəbə sayını göstərən rəqəmi yazırıq hər bir mərtəbəyə. Burda da yüzlüklər mərtəbəsinin sayı 3-ə bərabər olduğuna görə 3 yazmış oluruq, onluqların sayı 5-ə bərabər olduğuna görə 5 yazırıq. Təkliklərin sayına baxsaq, bu da 7-dir. Oldu 357 olmuş oldu. Digərinə baxırıq. Yüzlüklərin sayı 5-ə bərabərdir. Bura 5 yazmış oluruq onluqların sayı 4-ə bərabərdir. 4 yazırıq və təkliklərin sayı da 6-ya bərabər olduğuna görə 6 yazırıq oldu 546. Növbəti e, baxırıq ki, yüzlüklərin sayı 2-dir. 2 yazırıq. Onluqların sayı 4-dür. 4 yazmış oluruq və təkliklərin sayı 5-ə bərabərdir. 5 yazıldı oldu 245. Yüzlüklərin sayı 3-dür. Onluqların sayı 6-dır və Fəhliklərin sayı da 4 olduğuna görə 364 ədədi yazıldığını görürük. Çalışma 2-yə baxırıq. Ya siz sözlə yaz ya yazılışları verilən ədədləri onluqlara qədər yuvarlaqlaşdırın, yuvarlaqlaşdırıb yazın. Biz yuvarlaqlaşdırma haqqında danışanda demişdik ki, yuvarlaqlaşdırma tələb olunan mərtəbədən kiçik mərtəbədə duran rəqəm 0.4-ə qədər olarsa, yuvarlaqlaşdırsın tələb olunan mərtəbəyə qədər rəqəmlərin ifadə etdiyi ədəd olduğu kimi qal. Yəni daha doğrusu belə deyirdikdə, həmin mərtəbədə olan rəqəm olduğu kimi qalar. Əgər ondan kiçik mərtəbədə duran rəqəm, yəni yuvarlaqlaşdırması tələb olunan mərtəbədən kiçik mərtəbədə duran rəqəm 0-dan 4-ə qədər olar. Yox, əgər 4-dən böyük, yəni 5 və 5-dən böyük olarsa, 5, 6, 7, 8, 9 olarsa, o zaman yuvarlaqlaşdırması tələb olunan mərtəbədə duran rəqəmi 1 vahid böyüdürük. Baxırıq ki, 538 yazılıb. 538-i biz bura yazaq 538. Hansı mərtəbəyə qədər istədik? O'luqlara qədər. Onluğa qədər isə onluqdan kiçik mərtəbədə, təhlik mərtəbəsində 8 olduğuna görə deməli 3 1 vahid böyəcək, olacaqsa 540 olmuş olacaq. Yəni əslində 3 bir vahid böyümür. Biz bunu dərslik zamanında demişdik. 53 bir vahid böyüyür, 54 olur. Yəni hansı mərtəbəyə qədər yuvarlaqlaşdırarıqsa, o mərtəbəyə qədər rəqəmin ifadə etdiyi ədəd, rəqəmlərin ifadə etdiyi ədəd nə olur? 1 vahid böyümüş olmuş olur. Kiçik mərtəbələrdə olan rəqəmlər isə 0-la əvəz olunurdu. Bu aqta dəhşilikdə yetərincə danışdıq. Daha sonra bura nə yazırıq? Yazırıq 540 yazmış olduq. 781. 780 81, yəni nəyə yaxındır? 80-ə. Yəni 81dirsə artıq biz yüzlüklərlə işimiz yoxdur. 100 sözündən sonraya baxmış oluruq. 81, 81 80-ə yaxın olduğuna görə bura 780 yazırıq. Bunu da daha rahat şəkildə hesablayırıq. Bəs 454. 54-ə baxırıq. 54 haraya hansı onluğa yaxındır? 50-yə yaxındır. Yəni 50 ilə 60 arasındadır. Ən yaxın onluq 50 olduğuna görə nə edirik? Yazırıq ki 450 yazmış olarıq. 917 yenə də 100-dən sonra 17. 17 10 ilə 20 arasındadır. Hansına i hansına yaxındır? 20-yə yaxındır. Deməli bura 420 yazmış olarıq. Təomrilik 3 nömrəli tapşırıq. Aşağıdakı ifadələrə uyğun müqayisələri yazın, deyir. 253 < 312-dən. Əlbəttə ki, 253 < 312-dən. Bucur yazırıq. 232 = 232. Bura 232 = 232. 606 böyükdür 596-nə yazır 606 böyükdür. Böyükdür işarə. Həmişə ümumiyyətlə o qayçının ki ağzı var, o böyüyə tərəf açıq olur. 596 596. Digərlərində rahat şəkildə yazarsınız. Sadəcə vaxt itkisi olmasın deyə mən növbəti tapşırığa keçirəm. Bu artıq testdir. Yazır ki sözlə yazılışları verilmiş ədədlərdən hansı doğru yazılmışdır? Yazır 204 204 burda isə neçə idi? 214 idi. Deməli bu yanlışdır. 111. 111 deyil. Burda 101 idi. Bu da yanlışdır. 4 408. 408 bu doğrudur. Zaten doğru cavab. C variantı olacaq. 516 burda isə 5 500 yox 615 idi. Bu da səhvdir. Deməli C variantı doğru olmuş oldu. 5-də yazılan 650 ədədindəki 5 və 0 rəqəmlərinin yeri dəyişilərsə alınan ədədin sözlə yazılışı hansıdır? Yeri dəyərləri isə 605 olmuş olacaq. 605 e, hansı variantda var? C variantında verilmişdir. 6-ya baxırıq. Yazır ki, 740 neçədir? Yəni burada bir işarə var, top işarəsidir. Nədir tam olaraq qırmızı nəsə e, boşluğun içində. Yazır ki, üç rəqəmli ədəd ən yaxın Onluğa yuvarlaqlaşdırdıqda 740 ədədi alındığına görə bu boşluğun yerində hansı rəqəm ola bilməz? Hansı rəqəm ola bilməz? Neçiyə qədərdir? Ən yaxın onluğa qədər deyirsə, yuvarlaqlaşdırdıqda 740 alınır. Hansı ədədi ola bilməz? Bax, bu 4-dən sonra nə ola bilməz? 5 ola bilməz. Çünki neçə olmalıdır? 4-dən sonra 1-dən 4-ə qədər olmalıdır. Əsində 0 ola bilərmi? 0 olsa zaten bu yerə 740-ın özü olmuş olur. Bunu yuvarlaqlaşdırmağa ehtiyac olmur. Amma 5 ola bilməz. 5 olsa 750 olacaq. 0 ola bilər. Yəni 0 yazılsa zaten 740 740-a tam bərabər olmuş olacaq. Burada yuvarlaqlaşdırmadan söz getmiş olmur. O səbəbdən də yəni 0 ola bilər, amma 5 heç bir zaman ola bilməz. Doğru cavab B variantı. 7-də yazır ki, 185 > ulduz, ulduz < 178 sıralamasında ulduzun yerinə hansı ədəd yazıla hansı ədədi yaza bilmərik deyir. Biz bilirik ki ulduz 185-dən kiçikdir, 178-dən böyükdür. 179 ola bilərmi? Bəli, ola bilər. Çünki 178-dən böyük, 185 arasında yerləşir. Daha sonra B variantına baxırıq. 180 ola bilərmi? Bəli, 180 da ola bilər. 176 ola bilərmi? Xeyr. 176 ola bilməz, çünki 178-dən böyük olmalıdır. Burada isə 176 178-dən kiçikdir, deməli C variantında olan ədəd ola bilməz. 8-ə baxırıq. Yazır ki 412 ədədindəki bütün rəqəmləri 1 vahid artırsaq hansı ədəd alınacaq? Bütün rəqəmlər 1 vahid artırsa, yəni hər mərtəbə vahidi 1 vahid ə, hər, hər mərtəbə sayı 1 vahid artmış olur ki, 4 olacaq 5, 1 olacaq 2, 2 olacaq 3. Oldu nəcə? 523. 523 ədədi hansı variantda var? Bu da B variant. 523 yazılmışdır. 9-u yaz ki 3 təkli, 7 onluq və 6 yüzlükdən ibarət olan ədəd hansıdır? 3 təkliyə 3 yazırıq, 7 onluq yazırıq, 6 da yüzlük yazdıq. 673 ədədi də C variantında verilmişdir. Daha sonra ona baxırıq ki, ABC rəqəmləri bir-birindən fərqli ən kiçik 3 rəqəmli ədəd olarsa, bu ədədin onluqlar mərtəbəsi mərtəbəsini 2 vahid artırıb təkliklər mərtəbəsini Bir vahid azalsaq hansı ədəd alınar? İlk öncə birinci cümləyə nəzər salaq bu vergülə qədər. Deyir ki, ABC rəqəmləri bir-birindən fərqli ən kiçik üç rəqəmli ədəd olarsa. Bir-birindən fərqli ən kiçik üç rəqəmli ədəd nəçə olur? 102 olmuş olur. Yəni ən kiçik üç rəqəmli ədəd 100-dur, amma rəqəmləri bir-birindən fərqli deyil 100. Ayırı-ayrı rəqəmlər olması lazımsa, deməli bu 102 olacaq. Tamam bu ədədin deyir onluqlar mərtəbəsini 2 vahid artırıb onluqlar va mərtəbəsini 2 vahid artırdıq, yəni üzərinə elə bir şey 12 on, onluq 20 gəlmiş oluruq. Bir sadə dildə bunu danışmış olaq. Daha sonra ə, artırıb təkliklər mərtəbəsini 1 vahid azalsaq, bunu nə edirik? Burada 1 çıxmış oluruq. Elə bir şey belədək də üzərinə 20 gəlib 1 çıxmış oluruq. Bunu hesablayarıq və bu cür də hesab. Və yaxud da qısa yolla burda 0-ı bir yerində yüzlük yerində qalır. 0.2 vahid artsaq 2 olacaq. E, Təhlikədəki 2-ni 1 vahid artsaq nəçə olacaq? 1. 10. Oldu 121. Burada da toplasaq 102-nin üzərinə 20 gəlsə 122. Bundan da 1 çıxsaq yenidə 121 almış olar. Yəni sizin üçün hansı yol rahatdsa o yolla hesablayıb tapa bilərsiz. Amma bunu e, abaqda olan ədədlərlə ifadə edib 121, yəni 1 onluq, 2 təh, 1 yüzlük, 2 onluq, bir, e, bir təhlikə olan D variantını göstərmişdir. 13-ə baxırıq, yazır ki, neçə müqayisədə yanlışlıq var. İlk öncə baxırıq ki, 643 < 666, bu doğrudur. Doğrudur. Doğru ilə işimiz yoxdur. 732 yazır ki, 732 > 741-dən. Bu yanlışdır. Bir dənə yanlış burada görürük. 118 kiçikdir yazılıb 108-dən. Xeyr, bu da e, yanlış olmuş oldu. Və 605 yazılıb ki, kiçikdir 650-dən. Bu doğrudur. 2-dənəsi doğru cavabda əlbəttə B variantında göstərilib. 13-də yazır ki, 300 boş xana, yəni üçbucaq 6 böyükdür 354 şərtini ödəyən boş xana yazılacaq bütün rəqəmlərin cəmini tapın. Diqqətli olaq. Burada 6-dırsa, yəni təhlili baxırıq ki, onluğu e, Yoxdur burada 5 yazılıb onluğa. Mən deməli 5-də yaza bilərəm. Bir də nə olacaq? 5-dən böyüklərini yaza bilərəm. Amma 5 nə zaman yaza bilərəm? Əgər şi onluq bərabərdirsə, 100-yə də latən bərabər. Təhliyə gərək böyük olsun birinci də, yəni böyük tərəf. Burada da 6 olduğuna görə deməli mən 5 yaza bilərəm. Əgər 6 olmasaydı, 4 dörd olsaydı və 4-dən kiçik olsaydı, mən bura 5 yaza bilməzdim, 6 yazardım. Bizdən də Ə, yəni hansı rəqəmləri yaza bilər ki, onların cəmi istəyir 5-dən 9-a qədər rəqəmləri toplanmış olarsınız və bunların cəmi də 8 burada da 9. Əlbəttə ki, rəqəmlərinin cəmi eləcək 35 edir. Bir də baxaq görək, bəlkə mən səhv hesabladım. 28, 30, 26, bəli. 35 etmiş olacaq ki, bu da C variantında verilib. <coughs> 14-ə baxırıq. Yaz ki, boş xanaya hansı ədəd uyğun gəlir? Boş xanaya hansı ədəd? Yəni biz ardıcıllıq haqqında da öyrəndik ki, bilirdik ki, ədədlər hansısa bir ardıcıllıqla düzülürlər. Baxırıq, 137, daha sonra gəlir necə? 274. Bax 137-dən sonra burada da 548, 600. Ya vahid artar, ya dəfə artmış olur ki, 137, 274 2 dəfə artmış olub. Yəni 2 qatıdır. Burdakı ədəd 274. Baxırıq ki, e, burada da 548 274-ün 685-i yazılıb. Deməli, e, dəfə artırmış olsaq, hər sonrakını 2 dəfə artırsaq alınmayacaq. Bu o deməkdir ki, neyin 137 + 137 eləyib necə e, 274. 274-ün üstünə 137 də gəlir. Elə ise 130 Bir de burada yazıq 274 137 Burada 1 olacaq Burada 2 olacaq Burada da 4 olmuş 421 burda 1 burda da 10 da 11 411 olur əslində. Burada 411 olacaq. Baxsaq ki, bunun üzərinə də nə isə olsa 137 ni gəlmiş olsaq, eləcə 548. Bunu da üzərinə 137 ni gəlmiş olsaq, bu da 680. Əslində hər biri 137 vahid art-artdaq davam edir. Burada 411 olmalı, variantlarda yoxdur bizdə. Burada yazırıq 411. Baxırıq ki, 15 dənə yazırıq. 118, 326, 243, 104, 285 ədədlərini azalan sırayla düzsək üçüncü yerdə hansı ədəd olar? Azalan sırayla düzmək nədir? Böyükdən kiçiyə doğru düzmək olar. Burda böyük ədəd yüzlük mərtəbəsi 3 olan 326-dır. Daha sonra 2 olan 2 dənə var. Biri 2-dən sonra, e, yəni onluğu 8 olan var, 285 olan yaz. 285 daha sonra da gələcək 243 və deməli 3-cü yerdə 243 olacaq ki, bizə də 3-cü yerə qədər lazımdır ki, bu da 243-ü vermiş oldu. Bu qədər davam elə çörəş varmı? Məncə yoxdur. Bu sonuncu oldu. Əlbəttə 15 dənə test, daha doğrusu, çalışmalar 3 dənəsi açıq tiplidir, qalanları da 4 dənə də 4 tipli 10 12 dənə də əlbəttə ki qapalı tipli testlərdir. Çox sağ olun. Növbəti video izahlarında görüşənə qədər bəyənməyi və kanala abunə olmağı unutmayın. Hər birinizə təşəkkürümü bildirirəm.